Doğum için müsabakasının iştirakçısı Inessa Şevçuk plastik cerraha müracaat edip ilk ağzın məlumatına görə bu 25 yaşlı Inessa'nın ilk təcrübəsi deyil. O əvvəlcə üz dizgilərinə, sonra isə sinəsinə əl gəzdirib. Amma bir müddət sonra iri sinəsi belində ağrılara səbəb olub. Bu isə onun sağlamlığına ciddi təsir edib. Inessa cərrahı müraciət edərək pulunu və sinəsini geri qaytarmağı tələb edib. Amma cərrah müəyyən səbəblərə görə bundan imtina edib. Inessa isə məhkəməyə müraciət edib.